Baxıcı hakimiyyəti dövründə büdcə nəzarət komissiyasının sədri vəzifəsində çalışmış Cümşüd Nuriyev bəs 15 il ötəndən sonra belə bir açıqlama ilə çıxış edir ki, 1992-ci il sentyabrında Britaniyanın keçmiş baş naziri Margaret Thatcher Azərbaycan hakimiyyəti ilə danışıqlar apararaq 30 milyon dollarlıq bonusu Azərbaycanın hesabına köçürüb. İndi cənab Nuriyev deyir ki, dövlət üçün verilən həmin bonus sonradan rüşvət kimi mənimsənilib. Həmin bonus çek şəklində bilavasitə əvvəz Elçibəyin adına yazılmışdı. O çeki o vaxtı, yəni Türkiyədə banka yatırdılar. Azərbaycan Xalq Cəbhəsinin daxilindəki parçalanmaların əsas səbəbi də həmin bonusdan əldə olunan vəsaitlərin bölüşdürülməsi məsələsidir. İlçi bəy 4 il 4 ay kələkidə olduğu müddətdə həmin puldan xərclənmişdi. Çünki güya onu Türkiyə Cümhuriyyəti üzərində götürmüşdü. Bu hamısı yalan söhbətdir.